Antarktida bizim bildiğimiz adi məntəqələrdən tamamilə fərqlənir. Ona görə ki, Antarktidada birinci yaşayış yoxdur. Bunun özü ora getməyi çətinləşdirir. Bir də ki, Antarktidanın həm iqlimi çox sərtdir, bir də dəniz səviyyəsindən çox yüksəklikdə yerləşir. Quru iqlimi var, güclü küləklər olur və havanın temperaturu da orada bəzən olur ki, -83 dərəcə olur. Yay aylarında temperatur -50 dərəcə. Qış ayında ərazi 2 dəfə böyüyür. Ora getməmişdən əvvəl elə bir vaxtı seçdim ki, ora getmək daha rahat olsun, daha mümkün olsun. Və dedilər ki, ən uyğun mövsüm orada bizim qışımızdır. Bizim qışımızda orada yay olur, bizim yayımızda da orada qışdır. Və qərara gəldim ki, noyabr ayında gedim. Ora getmək üçün haradasa bir il əvvəlcədən bir hazırlıq prosesləri keçmək lazımdır. Bu barədə bir araşdırma apardım. Mən gördüm ki, yox, məsələ doğrudan da ciddi bir məsələdir və düşündüyüm kimi də elə asan bir yəni səyahət olmayacaq. Və Antarktidada sən istədiyin kimi hərəkət eləyə bilmirsən. Haradasa tam azad deyilsən və müəyyən sənin üzərində bir nəzarət var. Nəzarət də əslində sənin özünə görədir, təhlükəsizliyinə görədir. Bir də ki, oranın təbiətini və ekosistemini qorumağa görə. Antarktidaya yollanmamışdan əvvəl sənə müəyyən sənədlər göndərirlər. Sən o sənədlərlə tanış olursan, orada olan şərtləri qəbul edirsən. Sənədlərdən bəzisi qida ilə əlaqəlidir. Hansı qida seçim istəyirsənsə, orada sən qeyd edirsən. Və ona uyğun da bunlar qabaqcadan tədarük görürlər. Oranın çətinliyi daha çox mən deyərdim ki, mühitimizi dəyişməklə əlaqəli idi, soyuq hava şəraiti ilə əlaqəli idi. Bir də ki, orada gecə yatmaq mümkün deyildi. Çünki bizim fəaliyyətimiz elə idi ki, gündə ən azı 3 dəfə biz quruya çıxırdıq. Ondan sonra hər gün ən azı 2-3 dəfə orada təlimlər keçirdilər. Bütün bu təlimlərdən sonra kayuta sən yorğun halda qayıdırdın və ümumiyyətlə yatmaq yəni halında olmurdu. Ümumilikdə səyahətim ardasa 21 gün çəkdi. 11 gününü sırf Antarktidada keçirdi. Qalan 10 günü yollara, bir də ki Argentinaya sərf elədim. Və Antarktidaya da gəmilər Uşaya limanından hərəkət edirlər. Uşayadan hərəkət elədik. Haradasa gün yarım bizim yolumuz çəkdi. 1000 kilometr məsafəni qət edirsən, Antarktidaya qədər olan bir məsafədir. Və səyahətin ən çətin mərhələsi elə ilk mərhələdən adam onu hiss elədi. O ki, Drake boğazına biz daxil olduq. Drake boğazının o güclü dalğaları gəmini atıb tuturdu. Bir güclü ürək bulanma, baş gicəllənmə başladı. Bir gün ərzində kayutdan bayıra çıxmadım demək olar. Səyyahlar üçün heç bir yaş məhdudiyyəti yox idi. Əsas olan fiziki hazırlıqdır. Belə ki, biz ora getməmişdən əvvəl mütləq olaraq bizdən soruşurdular ki, nəsə ürək çatışmamazlığı sizdə var, hansı bir xəstəlik, hansı bir ciddi problemləriniz. Bütün o blankları biz doldurandan sonra onlar bizə razılıq verirlər. Əsas fiziki sağlamlıqdır. Və məsələn, hamilə qadınlar ora gedə bilməz, çünki canları üçün bu təhlükəlidir. 75 yaşlı bir şəxsi də biz orada gördük. İnsult keçirmiş yaşlı bir kişini mən orada gördüm. Pilləkənlərlə gəmiyə qalxırdı. Biz də hələ gəmiyə minməmişik, gəminin yanındayıq dururuq, mən onu gördüm, çox təəccübləndim. Və soruşurdum ki, nəyə görə gəlmisən də, yəni belə bir vəziyyətdə bu əslində sənə üçün də təhlükəlidir. Bu deyirdi ki, bütün həyatı boyu aktiv həyat tərzi ilə yaşamış bir şəxs olub, indi bu vəziyyəti ilə bu adam barışmaq istəmir. Və istəyir ki, özünə sübut eləsin ki, yaşın, xəstəliyin insanın həyatında heç bir maniyə olmalı deyil, öz xəyallarına doğru getməlisən. Bu cür düşüncə ilə bu adam gəlmişdir. Mən ona baxanda adam bir ruhlanır, düşünürsən ki, yəni bu cür düşüncəli insanlar da var. Hər kayutda, xüsusi belə deyim, bir sistem ilə qurmuşdular ki, kapitan otağından danışılan səslər bütün kayutlarda eşidilirdi. Və biz hara yan alırıq, indi hansı məntəqədəyik, bəzən olurdu gəmi hansı canlılarla qarşılaşırdı, onu bizə xəbər verirdilər, deyirlər, məsələn, balinalar göyərtənin sağ tərəfində görsənir və yaxud da vacib zəruri briefinglər olurdu, o briefinglər barəsində bir məlumatlar verirdilər. Belə ki, səni orada başa salırlar ki, bu adi turizm səyahəti deyil və burada belə deyil ki, sən istədiyin vaxt hansısa bir yerə yan ala bilərsən və yaxud da motorlu qayığa minə bilərsən. Belə ki, burada vacib briefinglərdə, əgər sən iştirak eləməsən, sənə quruya çıxmaq haqqı belə vermirlər.
Bu vacib briefinglər əlaqəlidir, təhlükəsizlik tədbirlərlə əlaqəli və yaxud da sahildə özünü necə aparmalısan, hansı təhlükələr var, bu mövzularla əlaqəli və yaxud motorlu qayığa necə minmək lazımdır, əgər orada sən kempingdə düşərgədə qalacaqsansa, mütləq olaraq bunun bir vacib briefingi var orada, iştirak eləməlisən, sənə başa salırlar ki, o düşərgədə qalmaq necə olur, nə gözləyir. Bunlar hamısı vacib briefinglərdir. Vacib briefinglərin kənarında eyni zamanda da orada müxtəlif mövzularda təlimlər də keçirirdilər. Və təlimlər olurdu dəniz məməlləri haqqında, Antarktidada olan qütb stansiyaları, onların fəaliyyəti barəsində, Antarktidada yaşayan canlılar, onların oranın bitki örtüyü, ümumiyyətlə orada bitki var mı? Mən ora getməyənə qədər elə bilirdim ki, Antarktidada bitki yoxdur. Ancaq sonradan məlum oldu ki, az da olsa oranın bitki örtüyü var. Məsələn, iki dənə orada çiçəkləyən bitki var. Bu da hündür dağların günəş düşən hissələrində mövcuddur və çox hündür də olmurlar. 1-2 santimetrdən artıq bunlar böyümürlər. Yanlış düşüncələrimdən biri də o idi ki, fikirləşirdim ki, Antarktidanın ümumiyyətlə görünən torpaq hissəsi yoxdur. Bütün ancaq buzlar içərisindədir. Gedəndən sonra gördüm ki, yox, Antarktidanın ümumiyyətlə haradasa 5% hissəsi görünür. Bu hündür dağların ətəkləridir. Bir də daha çox şimal hissələrdir. Onlar yay aylarında müəyyən hissələrdə olan buzlar əriyir və artıq torpaq, daş hissələrdir, sən görə bilirsən. Qalan 95% hissəsi isə qalın buz örtüyünün altındadır. Antarktidaya yaxınlaşanda kapitan xəbər verdi ki, artıq biz Antarktida sularına daxil olmuşuq və ilk aysberglər qarşımıza çıxıb. O vaxtı halım yaxşı deyildi, baş gicəllənmə, ürək bulanması hələ keçməmişdi. Bizim kayutum da eyvanı var idi. Bir təhərə çıxdım eyvanla və çıxanda insan tamam belə qeyri-adi bir hisslər başlayır yaranmağa. Çünki baxırsan uzaqdan ağ, üfüqdə ağ bir materikin ağ hissələrini görürsən, bilirsən ki, Antarktidanın buzlaqlarıdır və kənarda da böyük aysberglər. Gəmi də keçir aysberglərin yanından. Yəni, qəribə bir hiss yaradır. Onu da nəzər alaq ki, bir gün əvvəl, gün yarım, bundan əvvəl sən başqa bir mühitdə idin, indi gözü açmışsan tamam başqa bir mühitdə. İnsan nağıl kimi gəlir, biraz fikirləşirsən ki, yox, bəlkə belə real deyil, haradasa belə bir hisslər olur. Heyətin yaxınlaşdığı ilk məntəqə Half Moon adası oldu. Gəmi adanın müəyyən bir məsafəsində saxlayır. Ondan sonra elan edir ki, hər komanda, çünki orada ekipajı bölürdülər bir neçə komandaya, hər komanda adları çəkiləndə motorlu qayıqlara minsinlər və bunlar növbə-növbə sahilə yan alacaqlar. Bizim komandanın adını çəkəndə isə bundan əvvəl orada xüsusi rezin çəkmələr var, o çəkmələri geyinirsən, xüsusi onun geyinmə qaydası var, xüsusi orada şalvarlar, paltarlar var, o paltarları mütləq olaraq əynində olmalıdır. Bir də xilas edici jiletlər var, o jiletləri də bu paltarların üstündən geyməlisən. Motorlu qayığa minməmişdən əvvəl, haradasa bir neçə saat öncədən səni çağırırlar, xüsusi orada bir nəzarət otağı var. Ora bütün üstüvü xüsusi maye ilə, belə deyim də, antibakteriyal maye ilə təmizləyirlər. Ciblərini və əlində götürəcəyin əl bagajı, toz soranla içində hansısa kiçik bir bitki qırıntısı, hansısa toxum və yaxud da torpaq qalmamaq üçün o toz soranla tamamilə təmizləyirlər. Sən ondan sonra sənə icazə verilə motorlu qayığa minəsən. Bunun da mahiyyəti ondan ibarətdir ki, istəmirlər ki, Antarktidanın flora və faunasına hansı dəyişikliklər edilsin. Bu dəyişikliklər bəzən bilmədən edirlər, kimsə özü ilə hansısa bir bitki aparır və yaxud da bir toxum aparır və yaxud da bir hansısa bir canlı apara bilər və nəticədə Antarktidanın canlılar aləmində yeni bir növ peyda olur, ora aid olmayan yeni bir növ. Bunlar da bunun qarşısını almaq istəyirlər. Hazırda 100-dən çox yeni növ ora gətirilib, bilməyərəkdən, bəzən də bilərəkdən və istəyirlər ki, artıq bundan artıq orada yeniliklər baş verməsin. Belə ki, orada araşdırmalar gedir. Bu, həm Antarktidanı araşdırmağa mani olur və eyni zamanda da Antarktidanın ekosistemini, canlılar aləmini qorumağa yönəlir bütün bu tədbirlər. Antarktidanın canlıları çox azdır. Dəniz məməllərdən orada balinalardır, su itilərdir. Dəniz
leopardlarıdır, dəniz filləridir. Bir də ki, pinqvinlərdir. Oranın daimi sakinləri, daha çox Antarktida deyəndə zehnimizə gələn bir anlayış o da pinqvinlərdir. Pinqvinlərin çoxlu növləri var. Bir də müxtəlif quşlardır. Bundan başqa Antarktidada hansısa bir canlı yaşamır. Bir də səhv olaraq elə bilirlər ki, qütb ayıları, ağ ayılar, bunlar Antarktidada yaşayırlar. Mənə tez sual verirlər ki, ağ ayı gördüm mü? Hətta biz bir gecə orada düşərgədə qaldıq, buzların içərisində. Orada çoxları mənə sual verirdilər ki, bəs ağ ayılar təhlükəsi yox idi, qoxmurduz, gecə gəlib sizi parçalayarlar. Əslində, ağ ayılar Cənub qütbində yaşamırlar. Ağ ayıların məskunlaşdığı yer Şimal qütbüdür. Onlar Arktikada yaşayırlar. Ancaq iki hal mənim yadımda daha çox qaldı. Biz orada okeana tullandıq, buzların arasında biz girişsən suda çimliyə elədik. O təəssüratı yadda qalandı. Və düşünürəm ki, çox yadımdan çıxmayacaq. Bir də ki, orada biz gecələdik Antarktidada. 115 ekipajdan haradasa 10 nəfər dənizə tullandı. Bir çoxları da narahat oldular ki, belə bir soyuq havada bunun müəyyən bir təhlükəsi də var. Mən ancaq oraya getməmişdən əvvəl Ege Hospitalda bir check-up müayinə keçdim və sağlamlığım ona imkan verdiyinə görə artıq qərara gəldim ki, belə bir şans əgər yaransa, bu təcrübəni mütləq olaraq edəcəm. Bir də sağlamlıq da məncə belə addımları atmaqda kifayət deyil. İnsan bir psixolojide hazır olmalıdır. Biz kempingə getməmişdən əvvəl bir gün qabaqcadan bizləri yığdılar və dedilər ki, sabahları biz Antarktida buzlaqları arasında qalacaq. Bir gecəni orada keçirəcəyik. Və bunun üçün də sən bir il, iki il öncədən adı orada qeydiyyata salırsan. Bütün hamı orada iştirak eləyə bilməz. O kəslər ki, qabaqcadan adlarını qeydə alıblar, qeydə salıblar, onlar iştirak eləyə bilər. Bütün qeydə düşmüş səyyahları yığdılar və onlara başa saldılar ki, bəs sabahları bizə belə bir tədbirimiz var və orada bizi nə gözləyir, hava necə olacaq, çətinlikləri nədir, onu başa saldılar və sonunda dedilər ki, bunu həm sizə bir informasiya vermək xarakterini daşıyır və eyni zamanda da biz istəyirik sizə başa salaq ki, orada gecələmək hər kəs üçün deyil. İnsan ona həm fizik, həm də psixoloji hazır olmalıdır. Həqiqətən də gedib baxıb görürsən ki, bu adi gecələmək deyil. Bir metr dərinliyində bir buzun içərisində özün üçün bir çuxur qazırsan, o çuxurda daxil olub onun içində yatmalısan, çox küləkli olur, hava çox soyuq olur və yatmaq üçün kisələrin içərisində sən daxil olanda əynindəki paltarları çıxartmalısan, çünki bütün paltarla içəri girmək mümkün deyil. Oradan çıxanda da çox tərliyə bilərsən və sənə soyuq tutar. Ona görə üst paltarlarının hamısını çıxardırsan və kisənin içərisində sən girəndə artıq bir soyuq yaşayırsan, bir soyuğu hiss eləyirsən. Bir də ki, kisəni sən bağlayanda ürəyin başlayır sıxılmağa. Çünki həm çuxurun içərisindəsən, həm də ki, kisənin içərisinə girib tamlığı ilə sən özünü bağlayırsan. Bir qapalı mühitdən qorxu və bir vahimə səndə başlayır yaranmağa. Tərslikdə mən də çuxuru balaca qazmışdım. Boyum ölçüsündə qazmadığıma görə ayaqlarımı orada gecələmək üçün yığmalı oldum. Bu da mənə bir əlavə diskomfort orada yaratdı. Buzun üstündə yatırsan, bu sənin belvi kəsir. Bir havanın soyuqluğu bir tərəfdən çuxur balacadır, o səni sıxır bir tərəfdən. Mənə bəzən sual verirlər ki, ikinci dəfə Antarktidaya getmək fürsət olsaydı, gedərdim. Mən deyirəm ki, bəli, elə bir imkan olsaydı, gedərdim. Antarktidada olduğum müddətdə orada gördüklərimi əldə etdiyim informasiyanı sosial media hesabımdan oxucularla paylaşdım və istədim ki, orada olmasalar da belə oxucular mənim gördüklərimi və əldə etdiyim məlumatları ən azı məlumatlansınlar və o hissləri keçirsinlər. Bir də qaydandan sonra gördüklərim barəsində müsahibələr verdim, məqalələr yazdım ki, bununla da oxuculara bir istədim faydam dəysin və ən azı belə deyək də, yəni bir gedib görən insanın məsələni danışması, öz təhlillərindən verməsi onlar üçün daha faydalı olar və müəyyən qədər onların da dünya görüşünə təsir etmiş olar.